Azərbaycanlı gey Instagram hesabında canlı yayım zamanı qolunu kəsib. Ayrım4 Azın məlumatına görə, İbrahimli Nivli 1998 adı ilə özünə sosial hesab açan Nivli damarlarını doğrayıb. İbrahimli Nivlinin izləyicilərinin yazdıqları şərhlərdən sonra məlum olub ki, onun psixi pozğunluğu var və bir neçə dəfə bu kimi hərəkətlərə yol verib. Hazırda İbrahimli Nivlinin səhti ilə bağlı məlumat yoxdur.